Ötən gün Aksu'da başlayan yangın hektarlarla ərazini zəngin alıb. Saatlarla devam edən qətiyyətli çalışmalar sayəsində Aksu səmalarını bürüyən qara bulud çəkilmək üzrədir. Hadisə rayonun Gəcəli kəndinin şimal-qərb hissəsində El yeri Adlanan dağlıq ərazinin yaxınlığında Çol-Çoslu ərazidə başlayıb. Qısa müddət ərzində yangın xeyli hissəni bürüyüb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yangından Mühafizə Xidmətinin Aksu, Şamaxı və İsmaili bölmələrinin 5 yangın söndürən maşını və xeyli sayda canlı qüvvəsi cəlb olunub. Hazırda yolsuzluq və çətin relief şəraitində getdikcə yayılan yangının söndürülməsi üçün gərgin mübarizələr aparılır. Əsas diqqət alovun dağlardakı meşəlik ərazilərə keçmədən söndürülməsinə yönəldilib. Qeyd edək ki, yangınla mübarizəyə mülki vətəndaşlar da cəlb edilib. Qurban Vidadoğlu, Rafiq Həsənov, Aşəm Məmmədli, Elçin Məlikov, Dünya TV.